Dövlət Təhlükəsizlik Xidmətinin Dövlət Sərhəd Xidmətində həyata keçirdiyi əməliyyatdan sonra İlçin Quliyev haqqında bir çox iddialar səsləndirilməkdədir. Kanalımızla əlaqə saxlayan, adının hələ ki çəkilməsini istəməyən vətəndaşın iddialarına görə İlçin Quliyev istefaya göndərilib, amma hələ ki bununla bağlı rəsmi məlumat verilmir. Mənbənin iddialarına görə iyun ayının 15-nədək Dövlət Sərhəd Xidmətində keçirilən bəzi tədbirlərdə iştirak edən Quliyev DSİX-nın akademiyasında keçirilən məzun buraxılışında iştirak etməyib. İyunun 16-sındakı buraxılış gecəsində isə Dövlət Sərhəd Xidmətindən yalnız bir general Araz Məmmədov iştirak edib. Məlumatlı şəxs onu da qeyd edir ki, bu illər ərzində İlçin Quliyev Dövlət Sərhəd Xidmətinin Akademiyasının bütün məzun buraxılış tədbirlərində iştirak edib. Hər il iyul ayında keçirilən tədbirlərin bu il iyun ayında keçirilməsi məlum səbəblərdən olsa da, İlçin Quliyevin iştirak etməməsi diqqət çəkib. Hətta Heydər Əliyev zirvəsində DSİX tərəfindən təşkil olunmuş 15 iyun tarixindəki tədbirdə də İlçin Quliyev gözə dəyməyib. Eyni zamanda iddia olunur ki, DSİX aparatında işləyən əməkdaşın mənbəmizə verdiyi məlumata görə idarənin bütün maliyyə tikinti sənədləri yandırılıb. Ümumiyyətlə, DSİX-nın əməliyyatından sonra İlçin Quliyevin heç bir təyinat və göstəriş vermədiyi iddialar sırasındadır. Səsləndirilən iddialarla bağlı DSİX-nın mətbuat xidməti ilə əlaqə saxlamaq cəhdimiz alınmadı. Qarşı tərəf fikir bildirmək istərsə, mövqeylərini hər zaman olduğu kimi işıqlandırmağa hazırıq. Məsələ diqqətimizdədir. Mövzuya bir daha qayıdacağıq.